Kənd Təsərrüfatı Nazirliyinin ənənəvi olaraq təşkil etdiyi kənddən şəhərə yarmarkası bu gündən öz işinə başlayıb. Dekabrın 30-una dək davam edəcək yarmarkaya demək olar ki, Respublikanın bütün regionlarından məhsullar gətirilib. Kənddən şəhərə qış yarmarkasında iştirak tamamilə ödənişsizdir. Burada fermerlər heç bir əlavə xərc sərf etmədən piştaxta, tərəzi və digər avadanlıqlarla tam təchiz olunmaqla öz məhsullarını şəhər sakinlərinə təqdim edirlər. Məhsulların daşınmasında çətinlik yaşayan fermerlərə isə təşkilatçı qurum tərəfindən logistika dəstəyi göstərilir. Bu yarmarkanın təşkil edilməsi karantin rejiminin bütün tələblərinə cavab vermək şərti ilə təşkil edilmişdir. Bütün fermerlərimiz portalda qeydiyyatda keçmişdir. O cümlədən hər bir deməli şəxs, o cümlədən fermer buraya gəldikdə onun hərarəti ölçülür və dezinfeksiya işləri aparılır. İnam Kərimov həmçinin bildirdi ki, bu yarmarkalar bizim fermerlərimiz üçün əlavə bir satış mənbəyidir. Kübrəsiz, dərmansız yetişdirilmiş maldır, öz məhsullarımızdır. Qiymətlər də ki, gözəldir, endirimlidir. Körpə uşaqlarla gəlib uşaqlarını qoyub bazarlıqlarını eləyə bilərlər. Meşə balı var, var dağ balı var, var may balı var. Yəni bal çeşidlər çoxdur. İtburnu soku hazırlamışam, mürəbbələr hazırlamışam, alça turşusu, lavaş pişirtdirirəm öyüdə uşaqlara, gətirib satıram. Mən təzə gəlmişəm, yarmarka gözəl, təmiz, sərqəli, səhmanlı. Gədəbə ərəvindən gəlmişik, kartofdur, baldır, peynirdir, çolpadır gətirmişik. Alıcılar da razı qal, biz də razı qallaq, çox gözəldir. Nərimanov rayonu Gənclik metro stansiyasının yanında təşkil edilən yarmarka ərazisində Aqrar Tədarük və Təchizat Türk Əməkdaşlıq və Koordinasiya Agentliyi tərəfindən yenidən qurma işləri aparılıb. Müasir tələblərə cavab verən infrastruktur yaradılıb. Bu da fermerlərin rahat şəkildə öz məhsullarını satışa çıxarmasına imkan verir. Nurlan Oktayoğlu, Faris Xəlizadə, Rahim Əkramoğlu, Space.